İrəvan da daxil olmaqla Ermənistanın bir neçə şəhərində etiraz aksiyaları təşkil edib. Rusiyanın Ermənistandakı səfirliyi qarşısında aksiyaların keçirilənlər anti-Rus meyilləri ilə seçilən Sosnatsirer qruplaşmasının fəalları, müxalifət partiyanın liderləri və Soros təşkilatının üzvləri olublar. Ermənistana kollektiv təhlükəsi müqaviləsi təşkilatı lazım deyil. Rusiya biz səni istəmirik. Paşinyan Ermənistanın qeyri-legitim baş nazirdir və onunla müzakirə olan məsələlər erməni əhalisinin taleyini həll edə bilməz şüarları səsləndirilib. Digər bir aksiya isə İrəvanın azadlıq meydanında keçirilib. Yerli medianın məlumatına görə polisin əmrinə tabi olmayan aksiya fəallarından 23 nəfəri həbs olunub. Gümrüdə də gərgin anlar yaşanıb. 44 günlük müharibədə itkin düşən əsgərlərin valideynləri etiraz aksiyası keçiriblər. Etirazçılar İrəvan gümrü magistral yolunu bağlamağa cəhd göstəriblər. Xüsusi təyinatlı polis qüvvələri ilə etirazçılar arasında qarşı durma olub. Onlarla şəxs saxlanılaraq yaxındakı polis bölmələrinə aparılıb. Anna Mkrtchyanin.